Nazirlər Kabinetinin ötən ilin dekabrında verdiyi qərara əsasən bu il martın 20-si, 21-i, 22-si, 23-ü və 24-ü Azərbaycanda Novruz bayramı günü kimi qeyd olunacaq. Nazirlər Kabinetinin mətbuat xidmətindən Azərtaca verilən məlumata görə martın 22-si və 23-ü şənbə və bazar günlərinə düşdüyü üçün martın 25-i və 26-sı da ölkədə qeyri-iş günü sayılacaq. Bundan başqa 8 mart tarixi də şənbə gününə düşdüyündən martın 10-u da qeyri-iş günü olacaq. Qeyd edək ki, əmək məcəlləsinə əsasən bayramlar şənbə və bazar günlərinə düşərsə növbəti həftənin ilk iş günü istirahət günü hesab olunur. Sevinç İskəndərova, Arzun Nuruşzadə, Azərtac.